Salam dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə əsl həyət evini göstərəcəm. Deməli, gördüyünüz kimi evin formada gözəl təyzi görünüşü var. Həyətan sahəsi çox gözəldir. Zəlilən dəqiqələrdə bütün məlumatları sizlər üçün təqrar edəcəm. Və nəzən çatdırım ki, ev Masazırda Yeni Bakı Yaşayış Kompleksinin arxa küncərində yerləşir və evdə həyətan sahəsində, yəni bütün şəraitlər, həyət evinə lazım olan bütün şəraitlər bərpa olunub. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Həyətində meyvə ağacları, burada manqal, hansı ki, həyət evlərində axtavlan bir şəraitdir. Bax burada manqal. Həyətində gözəl şaraləsi var. Ev, yəni tam şəxsi tikilidir. Gördüyünüz kimi burada həyətdə bir setkası da var. Yaylarında oturub istirahət etmək üçün çox gözəl şərait olur. Qiyməti də çox əla bir qiymətdir. Diqqətli olun, çünki E, bu formada evlə çox nadir hallarda satışda olur. Baxın, par verən meyvə ağacları. Deməli, daxil olacağı evin içinə evin e, ölçüləri də çox genişdir və bir daha da nəzərə çatdırım ki, ev şəxsi tikidir. Həyətində əl yumaq üçün yer və baxın burda sanitar qovşağı və burada da letnik xona, kuhuna, yay xonası nəzərdə tutulub, hal-hazırda yəni təmirə başa çatdırılmayıb. Bu formadadır. Evim bütün sənədləri də qaydasındadır. İndi keçib evin tərəfi daha yaxından təqdim edəcəm. Gördüyünüz kimi evin giriş hissəsi bu formada belə çardaq hazırlanıb. Çox gözəl ev bir evdir. Hörmətli izləyicilərimiz diqqətli izləyin. Deməli daxil olduq evin içinə. Necə təqdim etmək istəyirəm ki, çox gözəl bir evdir, hörmətli izləyicilərimiz. Birinci mərtəbə bax bu hissə tamamilə isti polla təchiz olunmuşdur. Evin təmiri çox yüksək səviyyədə aparılıb. Yəni həyətdəndə olan imkanlar bir çox evlərdə mümkün deyil. 1-ci mərtəbədə baxın belə bir gözəl qonaq otağıdır. Evdə yaşayış var. Yəni evin sahibi sıf, yəni öz yaşamaq məqsədinə ev inşa edib. 1-ci mərtəbədə qonaq otağı, hamam otağı, kombi otağı yəni hazırlanıb. Bax burada belə bir hamam otağıdır. Gördüyünüz kimi bütün aksesuarlar oğlu tam hazır şəkildədir. Və nəzərinizə çatdırmaq istəyirəm ki, ərazidə bütün kommunallar var. Qaz, su, işıq, bu kimi şəraitlər. İnternet xətti mövcuddur. Bax burada kombi otağı və istixanadır. Və sizə mətbəxi göstərəcəm. Deməli, burada birinci mərtəbədə belə bir, bir mətbəxidir. Çox gözəl, səliqəli bir həyət evi. Nəzərinizə çatdırmaq istəyirəm ki, evdə Ə bütün şəraitlər tam hazır şəkildədir. Ə bütün səhədləri də var. İpotekaya da yararlıdır. Ə video nəvəlinən də göründüyün kimi ev 2 mərtəbədən ibarət edir və ikinci mərtəbəni sizə hal-hazırda təqdim edirəm və bildirim ki, hörmətli izləyicilərimiz, evin həqiqətən, yəni mən hal-hazırda çəkilişdəyəm, çox gözəl, müsbət auralı bir evdir. Yəni Çox gözəl təmir olunub. Baxın, burada ikinci mərtəbədə olan e, xoludur. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Və e, baxın, burada yataq otağının baş hissəsində belə bir, -bir artılımı var. Burada da kombi e, radiatorlar qoyulub. Yene də ikinci mərtəbədə ikinci yataq otağını göstərəcəm sizə. Baxın, e, geniş böyük yataq otağıdır və bu yataq otağının balkona çıxışı var. Gördüyünüz kimi otaqların ölçüləri kifayət qədər ölçülüdür. Genişdir daha doğrusu. Və hörmətli izləyicilərimiz azında çatdırım ki, videomuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Burada həyətan sayəsində çox gözəl şərait yaradılmış bir evdir. Yəni videonun sonunda da bir daha sizə təkrar göstərəcəm. Baxın, burada sonuncu Yəni otaqdır. Ümumilikdə 4 otaqdan ibarətdir. Qiyməti 140 min manatdır. Ev nağd nə satılır. Nağd şəkildə real alıcılara qiymətdə endirim olunacaq. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.